Kəlbəcərdə Azərbaycan ordusunun hərbi qulluqçusu minaya düşüb. Bu barədə Yenyavaz Kama Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, aprelin 19-da rayonun Ağcakənd kəndi istiqamətində müddətdən artıq hərbi xidmət hərbi qulluqçu Ayxan Camalzadə minaya düşüb. Hərbçi hospitala yerləşdirilib. Bildirilib ki, faktla bağlı Kəlbəcər rayon prokurorluğunda Cinayət Məcəlləsinin 29.120.2.12 maddəsi ilə cinayət işi başlanılıb. Rusiya rublu dollar və avro qarşısında bir qədər də bahalaşıb. Gündem az xəbər verir ki, Rusiya Mərkəzi Bankı aprelin 20-sinə dolların məzənnəsini 79,02 rubl, avronu isə 85,96 rubl səviyyəsində müəyyən edib. Xatırladaq ki, Ukraynaya qarşı müharibənin başlamasına bir gün qalmış bir ABŞ dolları 80 rubla bərabər olub.